Koronavirus infeksiyası yayılmağa davam edəcək, lakin mövsümü xarakter daşıyacaq. Publika az xəbər verir ki, bu barədə İngiltərənin Daily Mail nəşri ölkənin Milli Səhiyyə Xidmətinin sənədlərinə istinadən yazıb. Qeyd edilir ki, dünya illər ərzində endemik xəstəlik kimi COVID-19 ilə yaşamalı olacaq. Mütəxəssislərin fikrincə, koronavirus, qrip və digər respirator infeksiyalar kimi soyuq aylarda mövsümü epidemiyalarla yayılma sürətini qoruyacaq. Alimlər hesab edirlər ki, xəstəlik peyvənd sayəsində sabit vəziyyətə keçəcək. Bu, pandemiyanın sona çatması deməkdir. Ekspertlərin sözlərinə görə, virusun bütün dünyada yayılma miqyasını nəzərə alaraq, eyni zamanda virusun qarşısını necə almaq, onun mövcudluğu şəraitində yaşamaq və uzun illər endemik vəziyyətə necə nail olmaq barədə düşünmək lazımdır. Azərbaycanın tanınmış memarı və rəssamı Rasim Əliyev vəfat edib. Yeniyavaz.com xəbər verir ki, bu barədə məlumat sosial şəbəkələrdə yaxınları tərəfindən paylaşılıb. Məlumata görə, Əliyev 87 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Əliyev akademik Həsən Əliyevin oğludur.